Aprelin 27-sində səhər saat 11:00-da ümum təhsil müəssisələri üçün ölkə üzrə birinci sinifə onlayn qeydiyyat başlayacaq. 29 apreldən Azərbaycan bölməsi üzrə məktəb seçimləri, Rus bölməsi üçün müsahibəyə yazılma prosesinə start veriləcək. Bunu 2021-2022-ci tədris ili üzrə birinci sinifə qəbulla bağlı keçirilən onlayn brifingdə Təhsil Nazirliyinin Ümumi Təhsilin Təşkili və İdarə Olunması Şöbəsinin müdür müavini Orxan Abbasov bildirib. O qeyd edib ki, cari tədris ilində məktəbə hazırlıq qruplarına 104 min uşaq cəlb edilib. Onlardan 9900-ü Rus bölməsinə, qalanları isə Azərbaycan bölməsinə cəlb olub. Artıq Azərbaycan dilində məktəbə hazırlıq qrupunda olan 94 min şagirdin birinci sinifə keçirilməsi təmin olunub. Yəni, təxminən birinci sinifə gedənlərin 70-75% məktəbə hazırlıq qruplarından cəlb olunub. Məktəbə hazırlıq qruplarına isə iyun-iyul aylarında qeydiyyat olacağı gözlənilir. Bütün müsahibələr onlayn qaydada təşkil ediləcək. Həmçinin brifinqdə o da qeyd olundu ki, yaşı 8-dən yuxarı olan uşaqlar bu yaşa qədər tədrisə cəlb olunmayıbsa, onda bu şəxslər fərdi təhsilə cəlb olunur. Bunun üçün həmin uşaqların valideynləri yaşadıkları ərazilərdəki məktəblərə və yerli təhsil idarəetmə orqanlarına müraciət edə bilərlər.